Azər, səndən bir 3 ay əvvələ dönəcəm. 3 ay bundan qabaqdır oturmuşsan evdə və TikTok-a girmisən. Kim sənə yazdı? Birinci o mu, Ülviyə mi sənə yazdı? Bu arada Azəri görən kimi Ülviyə yəqin ki tanıyacaq dərhal. Bizimlə telefon bağlantısı yarada bilərsiniz. Ülviyə mi yazdı, sən mi yazdın ilk olaraq? Nətər başladı bu münasibət? Canlıya dəvət edib. Necə? Öz canlısına dəvət edib. Canlıya dəvət etdi. TikTokda canlılar da var. Maşallah, deyirəm, iş güc qutarıb. Buyur. Biz də açırıq Instagramda canlı, amma bir həkimlə bağlantı, bir başqa bir şey, bir faydamız toxunsun deyə. Aha, açdı bu canlını. Sən də daxil oldun ora, qəhrəman. Canlıda danışıb 3 ay mənə. 3 ay? Sonra nömrəmi götürüb qrup açıq. Aha. Qrupda yazışmışıq 4 aya kimi. 3 ay TikTokda tanış oldunuz, 4 ay WhatsAppda tanış oldunuz, sonra... WhatsApp-da istəyir məndən pul, xərçəng xəstəsiyyəm, qızım nişanlı da toy olacaq. Deyir ki, qızım nişanlıdır, toy olacaq, amma mən xərçəng xəstəsiyyəm, mənim toyu görməmə ehtimalım var, mənə yardım et, mən müalicələrimi davam etdirim ki, heç olmasa qızımın toyunu görüm. Belə bir yolla, sən heç demədin ki, nişanlı qızım var. Bir get cercehizini, bir toya hazırlar. Sənin nə işin var TikTokda? Nişanlı qızı olan qadınla siz nə danışırdınız 3 aydır? Mən də onu deyirəm, cavan da oğlan da. Ay səni, ay səni. Azər. Hə, Azər. Yəqin başqa şəkildən, viddən, proqramlardan. Azər. Azərin də 28 yaşı var, onu deyim. Özü də bir 21 yaşın olsa deyərdim ki, əşi, indi... Yeni yetməliyin. Amma 28 yaş maşallah. Bugün sabah 30-dur. Oğlum bir yaşdır. Yaxşı. Artıq etmirsən bunu. Gəl sənə yardıma keçək. Sənin sadəcə ürəyindir başına bəl olan. Ürəyin. Amma bu ürəkdən qabaq. Bu ürəyin birinci sevməlidir ki, sonra onun dediyinə razılaşsın da. Sən bunu bir gördün mü bu pul istəyənə qədər? Çünki mən eşitmişəm ki, onu bir gəzməyə falan aparmısın. Xeyr. Evdə biri sənə desə ki, gəzməyə gedə, inan aparmarsın. Gəzməyə mən aparmamışam, gəzməyə olay gəlmişdilər. Gəzməyə gəlmişdilər sizin Şabrana. Xaçmaza. Xaçmaza, indi Şabrandır, getdin görüşməyə, dəvəçi Şabrandır, amma sən Xaçmazdasan. Mən işləyirdim həmin vaxtı. Sən Şabranda olursan, bunlar gəldilər Xaçmaza gəzməyə. Sənə dedi ki, Xaçmazdayan, budur buradır. Ya, Xaçmaza gedəcəyirik. Sən də gələrsən, gedərik, mənə dedilər. Mən dedim ki, işləyəm, işdən tez çıxacam. Dedi ki, onda eləyək ki, sən işdən çıxan vaxtı, sənə də götürək, gedək. Bunlar gəldi, mənə də götürdülər kənddən. Oradan götürüb getdilər. Qızı ilə gəlmiş, dedi. Yox. Bəs kimdən? Yanında bir rəfiqəsi olub, bacı-bacı deyirdi. İki dəndə ki, oğlan olub özlərinə olmuş. Axır vaxtı bu bacılar da o qədər çoxalıblar, bacı-bacı ən acığım gələn şeydir. Hamı bir-birinə can bacı, haradan sən, bəli. Həmin o cinəkkar birliyin adı da bacı qrupu. Bacı, o siz də deyəm ki, onu hörmətləmkəm. İnsanın öz bacısına bacı deməyə heyfi gəlir artıq. Gəldilər. Onlardan başqa da 2 dənə oğlan olur. Bacılar ney nədi? 2 bacılar olub, 2 dənə oğlan özlərindən başqa. Özlərindən başqa 2 oğlan. 2 dənə oğlan. Sən bilmirsən ki, 3-cü həmişə artıqdır. Şotu vermək adam lazımdır. Valla. Hesabı vermək adam lazımdır. Amma nə olar, düzündür, bu qədər hər şeyin düzünü danışırsan. Bütün hesabı sən mi verdin? Bütün hesabı xeyr. Bir 50 manat alıblar məndən, orada 130 manat pulum çıxıb Xaçmazda. Taksi puluna kimi məndən alıblar. Deyirəm, nə yaxşı, gəlib gəziblər, borç kimi istəyiblər. Borç kimi istəyiblər, indi özümü polisə nədəliyirlər. Yox, siz orada deyirsiniz... İndi problem nədədir, Samir müəllim? Bu işi sizlə biz həll edəcəyik. Deməli, adam bu qədər yardım edib. Hələ bir ortada 600 manat söhbəti də var. Deməli, birinci dözmür, 500 manat verir. Sonra da 130 manat da taksi pulu, bunların yemək-içmək pulu veribmi? 630 manat. Bu zəng eləyib ki, mənim 630 manatımı verin. İndi aylıq da gecdə olsun uşaq. O da deyir ki, mən səni polisə verəcəm. Qabaqlayıcı tədbir kimi edir, deyir? Bəli, bəli. Bir şey maraqlıdır. Hər yerindən duran adam polisə verəcəm deyə bilməz. Polisə vermək üçün əlində bir səbəb olmalıdır.
Nə deyir? Deyir ki, 1000 demişdim, 500 mü verdin səni polisə verəcəm? Yoxsa taksi pulumuzu az mı verdin səni polisə verəcəm? Nə deyir? Deyir, istəmə də, Allah bağışla mənə pulu. Nə deyir? Pulu bağışla, istəmə. Aa, pulu bağışla, istəmə. İmkanım yoxdur, amma deyir ki, qızım... Yəni, yaşıqə səndən də bir söz deyim. Ülviyyə xanımı bağlayın, telefon nömrəsi var, deyir. Bağlayın. Yəni, mənə bir şey maraqlıdır. Vermisən, vermisən. Bir jestdir də, eləmisən. Ne istəyirsən ki geri? İstəməlidir ona ki, mənim özümü hədər elə polislə. Kimdisə borc alıbdır. Borc alıb, borc alıb. Deyib borc alıb. Desək də xəştə, taksiyə bu. Hamısını birlikdə... Sən onlarla oturub orada yemək yeyib, məsələn, yeməmişəm, yoxsa? Yemək yeməmişəm. Sən qıraqda durdun, onlar yemək yeyib, sonra... Çay içmişəm, onlarla bir dənə xaçmanıza. Bir də ki, Nərmanova çağırıblar məni Bakıya. Burada 5 manat nəqd alıblar məni. Nəyinki bu tip, məsələn, psixologumuz çox maraqlı məqama da toxunur bu dələ duzlarla. Onlar deyir, o qədər mahircə işləyirlər ki bunu. Yəni, ən yüksək vəzifədə olan insanlardan... Duyğu sömürüsü edib, atam xəstədir, onkoloji xəstədir, ondan əməliyyat olunmalıdır. Mən o qədər olaylar eşitmişəm ki, bu oğlanın hadisəsi o qədər də qeyri-adi deyil, inanın. O qədər dolandırıcılar var ki, yəni müxtəlif adlarla. Bunun qeyri-adiliyi nədədir? Bunun qeyri-adiliyi ondadır ki, bu adam ürəyi dözməyib, bunların sağ olsun, əziyyətini çəkib. İndi bunu polislə hədəliyirlər, o da qorxur. Deyir ki, polis gələr, məni tutar, işləyirəm, iş yerindən məni çıxararlar. Adam onun qorxusunu yaşayır.